Salam millet ve bu defa da mənim üzümü görmürsünüz. Niye? Çünkü maşını sürürüm hal-hazırda. USB niye bu renkde onu soruşmayın. Ve hal-hazırda giririk. Yox, girmirik. 28'e tərəf gedirik. Ve bu bir vlogdur. Bilmem ne kadar çekip size gösterebileceğim. Çünkü səhər universitete gedəsi oldum. Universitetle işimi gördüm. Sonra universitetten çıxdım. İndi başladım vlogu. Yani səhər tezden değil, hal-hazırda saat 2'dir. Ve indi ne inirəm? Ne inirəm? Birinci gedirəm. Bir tane apteka deyirəm. Sonra dükana deyirəm. Onları eləyirəm. Sonra gedirəm. Ara gedirəm. Səbəbini göstereceğim size. İndi buradan tutacaksınız. Temperatura bakın. Temperatur. Temperatur kaldığı yerde kızır. Bakın bu kızır. Bu 90'da olmalıdır. Ama indi yavaş yavaş 90'a kadar. Yani kızdırır. Maşın kızdırır. Hikmət zat baxdıq elədik, diagnoz koyduk ki bu termostatdır, termostat xarab olub ona görə çatdırmır, nə edə bilmem, qızdırır, motor qızdırır. Qızdırsın, qızdırsın, axırda motor xarab olmasın deyə biz termostat alacaq və dəyişəcəyik. Öz maşınımın yanına getməliyəm, BMW'nin yanına getməliyəm, baxmalıyam, bugün iş getməlidir onun üstündə, bilməm, gelir, getmir, yalan doğru. Onları eləməliyəm, nömrələri yeniləməliydim, o qaldı, eləyə bilmədim, çatdırmadım. Yəqin ki, gələn söhbətdə və yaxud bu videonun ardında görəcəksiniz. Yəni, qaçırıq, ora qaçırıq, bura qaçırıq. Biraz baş qarışıq. Və probkadayıq təbii ki. Aldı. Belə bir şey deyim. Termostat. Burada belə bir şey var. 13 manata aldım, bilmirəm, bahadır, ucuzdur. Bilmirəm. Bunu dəyişəndən sonra qızma problemimiz həll olmalıdır. Gedirik Hikmətin yanına. Görək orada nə var, nə yox. Belə. Fənimiz var, elektrovintilyatorumuz var. Onu qoşmuşam promoya ancaq o işdir. Amma yenə də soyutmur gördüyünüz kimi. Bilmirəm, görürsüz, görmürsüz. Buradadır. Temperaturu keçib. Hidravlik olmadığı için əziyyət çekirik. Heç kim de mənə yol vermeyecek indi. Bir de bu metallik reydə dört gözdən başqa. Signalımız da gördüyümüz kimi tipdədi. Sağ olun. Vaxt olmayıb bunu incələməsini çəkməyə. Bu termostat və s. kimi problemləri həll eləsə yaxşı olar. Dünən motor soyuq idi. Maşını kodladım. 200-300 metr getdim. Sonra bir işim yadıma düşdü. Maşını saxladım, söndürdüm. Zəng eləməliydim. Zəngimi elədim, işimi qurtardım. Kodlamaq istəyirəm, kodlanmır. Kodlamaq istəyirəm, kodlanmır. Axırda bilmədim niyə xotlanmırdı. Instagramda paylaşdım ki xotlanmır da bu yani. Diyan dala, diyan. Maşın qutarsın sonra çıxım da mən. Hə, nəsə. Axırda yoldan keçən cəmahətə seyrədim. Sağ olsunlar, itələdilər, xotladıq. Ondan sonra normal başladı işləməyə xotlanmağa. Mən maşın çox qəribə maşındır. Vaz çox qəribə maşındır. Tuta bilmirəm hələ temasını. Aha, YPX. Görürsün kimin arxası çalışır? Aa, YP505. Eşk olsun. Sürün gedək. Sürün gedək. Motor başını koydu, sürün gedək. Kimisə tutdular. Kimisə yaxalandılar.
Bunun dəyişəcəyi buradadır. Bunu dəyişəcəm. Amma hələ gözləyirəm motor tam soysun. Ona kimi istəyirəm sizə qarajı göstərim. Hikmətin qarajındayıq təbii ki. Universal qaraj. Eminin burada maşınıdır. Hikmət, nə edirsən? Salamlar. Salamlar. Hoş gördük sizləri. Əmsin maşınla əlavə, yəni sənin maşında quraşdırdığımız lastiklərdən quraşdıracağıq. Qəşəng. Suyun temperaturu, yağın təzyiqi, bir də voltmetr. Qəşəng. Bu harda olacaq maşında? Bu yan stoykada olacaq və sürücü hadisə belə bir şey. Belə bir şey görəcək. Qəşəng. Qəşəng. İnşallah. Sən şunda ol, mən nə qarajda nə var maraqlı? Gəzintiyə davam. Bə, bunu göstərəcəm. Nəsə elə bir ki, burada olacaq da sol stoykada əmisinin maşını və burada bir dənə ləzzətli bir dənə maşın var. BMW Y36 M3. Yəni orijinal M3, orijinal kapotudur. Yandan da göstərim sizə. Belə bir şey. Bagaj da karbondur, orijinal. Qismət olar, tam hazır olanda incələməsini eləyərik. Hop. Qismət olsa. Gördüyünüz kimi karbon. İndi bəzi xırdaxuruş işləri var, onu hikmət həll eləyəcək. İçərisində sizə göstərim. Tam ideal vəziyyətdir. Vader. Vaderlər burada. 280 kilometrlik Euro pribor. Bildiyimiz M3. Çox da ətraflı göstərmirəm, onsuz da ki qismət olar incələməsini eləyərik. Burada da 5.9 var həmsinin maşını. Geçən maşında. Nəsə, indi motor tam soysun, dəyişək onu görək başımıza nə gəlir. Girən gəldi bura. Pastı su. Hikmət. Sudur ki, su gəlmədi bura. Kərpic zavodun kanalizasiyasıdır konkret. Səni. Ləhmə. Yerə var bir dənə. Akva ilə də onlar. Bunu açın, bunu. Yox, onu aç, bunu açamayasın. Yaxşı. Yəni göstərim sizə də bu təzəsi, bilmirəm nə dərəcədə göstərə biləcəm. Bu da köhnəsi. Gedirəm indi hara? Kart pointə gedirəm. 20 yanvara yəni. Bildiyiniz kimi maşınımız kart pointdədir. Mandarin kart pointdədir. Bir də onu qeyd edeyim ki, həm Azərbaycan dilinin lüğətində, həm də mənim də dediyim söz mandarin sözüdür. Hansı ki meyvədir, belə
soyursuz, dilimlenmiş hazır. Ya kopardı bilirsiniz. Onun adı mandarindi. Mandalin değil, l değil, r'dır, r. Rafik, r. Öşetürsüz mandalin yok, mandarin. Onu gelirim görmeye, mandarinin yanına gelirim. Maşın axırınca ve şvaklovka çekilmişti o tarafına, bu tarafına. Artık matovka, matovkalanmak, matovka dediğimiz prosesteyi yol vereyim. Piyadaya da yol vereyim. Çekmedim yine. Malakandayam indi. Malakanda niye? Gelmişim uşaqlarla görüşeceğim Eflatun Gülnazad. Ama soruşacaksınız ki maşını niye bize göstermedin? Maşını göstermememin sebebi var. Niye? Çünkü maşını hiç mene de göstermediler sözünü açıb. Çünkü dediler yok, hala yok. Astarlayaq sonra görersen. Hala görme. Dedim yaxşı da bilmem neyin illər, nə qayrılırlar, xəbərim yoxdur. Neyse, maşın astarandan sonra son halın sizə gələcəm çəkməyi, təbii ki onda da çəkib göstərəcəm. Bəlkə də sırf maşının son halı ilə bağlı bir dənə video çəkdi orada, yəni hər şey ola bilər. Onu da sizə deyim. Belə, çox güman ki birazdan da hava qarılacaq və mən heç çəkməyəcəm. Bugün nə edirik? Bugün ancaq əsas 06'nın bu peyni dəyişdik. Adı yadımdan çıxdı. Neydi o? Nəsə də bildiniz. O. Termostat. Hə, yadıma çıxdı. Termostatı dəyişdi. Çox da belə çox şey deyə bilmədik. Açıq. Belə. Çox güman ki videonu da burada sonlandıracağım. Çünki hələ ki bir şey yoxdur. Qəşək maraqlı videolar olacaq qabağda. Hələ ki boşdurdu deyə gündəlik vlog çəkirəm sizin üçün ki, yəni bu günlərdə neyinirəm. Yəni bu qədər. Bilməm, video uzun olacaq, qısa olacaq. İndi çəkdiyim. Çox güman uzun olmaz. Özünüzə yaxşı baxın, videonu bəyənməyə, kanala abunə olun.